Çıx əli bu sağından mənə versin, nə savab iş görərdi. Kim pişirəcək? Bir nəfər var, o söz, amma elə razı deyil. Bizdən razı olmadı. Olar olar, onun elə arvadı var ki, yumuşaldar onu. Yox, deyirəm, bizdən razı olmadı. Yaxşı da uzatma da, nə deyirəm qulağa. Doğrudan ha, razı olsaydı. Onda cahil gəldir ki. Yaxşı da, tez ol, gel. Gəl. Əbili, gələn var, tez elə, əkil, tez elə görəmə. Götür. Daha bu həşəratlardan qorxmursan ki? Yox, daha qorxmuram. Lan balığı, lan balığı! Heh, her şey hazırdır, başlamak olar. Hele pişirmek istemiş. İstemiyor. Sındıralım ben onu. Sındırırım. Kızıl içinde üzeceksin. Her gün uşaklar et yiyecek, et nedir? Tavuk çığırtması. Sircan, canım senesi koğulum oğlu. Bu zamanda sahibi milyon demeydi. Sen onu bir ter başa sağıp, kalanı benim boynuma. İndi el el üşen birine far giden, birini de sonra gelip afararsan. Mən evimdə belə şeylər saxlayabilmərəm. İşli şahidaxtarı biləsələr, 50 əyəqli gedərəm. Axşamınız xeyr. Axşamınız xeyr. Bir xəbər var. Dünən məktub almışıq. Yazır ki, sağ salamatam. Heç ilə göndərməyin. İstəlik pul da göndərib bizə. Deyir, orada cəhbədə xərcləməyə yer yoxdur. Az qalın, az qalın. Hər şey yaxşı olacaq. Əsgərlərimizin hamısı qələbə ilə evlərinə qayıdacaqlar. Yaxşı adamsız. Sizinlə danışandan sonra adamın ürəyi elə rahat olur ki. Namikə görə də minnətdaram sizə, adam eləmsin. Yox, yox, mən sizə təcrübəli bir pedagog kimi deyirəm. Mən buna heç cür təsirin filanım olmayıb. Məsələ bundadır ki, indi hər kəs öz məsuliyyətini anlayır. Başa düşür ki, o da dövlətin, cəmiyyətin... Geçirəm, bugün ikinci növbədəyəm. Bu nədir belə? Sabun pişirmək üçün lazım olan şeylərdir. Tapmışam hamısını. Mən sabun pişirmək fikrində deyiləm. Bəs nəyin fikrindəsin sən? Onun fikrindəsən ki, gözün görə-görə balaları acından öldürəsən? Qulaq as, mənə sən başa düşmürsən, axı. Sən başa düşmürsən ki, bu saat bütün dünya aclıq keçirir. Azından yarım milyət uşaq acdır. Hamının vəziyyəti ağırdır. Axı, nəyə görə sənin uşaqlarının obrillərindən yaxşı yaşamalıdırlar, hə? Özü də cinayətlə qazanılmış bu hesabına. Yarım milyard olmur, olsun, nə bilim nə qədər, mənim nə işimə var? Mən istəyirəm ki, mənim balalarım sağ qalsın. Heç nə olmaz sənin balaları var. Amma böyüyəndə bilsələr ki, onların atası fırıldaqçı olub, utandıqlarından yerə girəcəklər. Amma mən də görsəm ki, onlar da böyüyüb ataları kimi acılacaq, onda da mən girəcəyim yerə. Uşağa çürək lazımdır, başa çürsən? Mən müəllim nə edirəm? Səngər qazıram. Gecələr yatmıram. Hamısını da ona görə eləyirəm ki, məni cəbhəyə aparmasalar da, xalqa, dövlətə bir xeyrim dəysin. Yatanda da bunu düşünürəm. Of, necə bağrıma basardım onu, necə basardım? Kimi? Həmin o tanqı ki, səni basıcaydı. Heyf, mənə deyən lazım idi. Ay axmaq, niyə qoymadın aparsından bunu fronta? Mən sabun pişirməyəcəm. Tuttum! Tuttum oğrunu! Tuttum! Hanı bəs? Axır kərə keçdi. Hanı? De! Ay bala, nə var, nə olur, kimi tutmuşsun? Namik sıçaltı! Vay vay, andıra qasını, aləmi basırlar. Ay bala, davı oldu, zərzəni olur. Bu sıçanlar başlayırlar beş-beş balalamağa. Bəlkə balaca sıçanlar acdılar, oturub padvalda analarını gözləyirlər. Sıçan yox, ey sıçan! Yaxşı, yaxşı, sənə dəxli yoxdur, necə istəyirəm, elə də deyirəm.
Aparı mənim gül kimi cücələrimi versin balalarına, hə? Yox, keçəl suya getməz, öldürmək lazımdır onu. Amma bilməm, siz oğlu necə öldürürlər. Verəyim makidan o bilər. Ver anı bura. Aha, bildim. Üstünə növə tökür. Bir şey vurup yandıracak. Bu ne işti? Uşaklar, dal durun, çekilin indi makinanla namıyı vuruşacaklar. Vuruşacaklar, dala durun. Buna bak hey. Heç ömründə bizim bu namiqi vuruşan görməmişdim. Makidanı vurdu. Heç ağlıma gəlməzdi. Əgər bir vaxt başa düşsən ki, səni nəyə üstündə vurdular? Onda bəlkə səndən adam oldu. Salam, Makidon. Yoxsa incimisən məndən? Nə olub sənə? Dərd çəkirsən ki, adını Makidon qoyublar. Əslində baxsan, Makidon heç bir saat deyil. Binanın yarısını gecə eləyiblər, qospital. Yarısı məktəb olub, yarısı da qospital. Bu boyda şəhərdə elə bil başqa bir bina tapa bilmədilər də. Şeylə götürək bu üzbəzdəki binanı, karamel fabrikini. Sizcə yararlılar da qanfət düzəldən dəzgahları üstündə yatsınlar, hə? Güya bilmirmiş ki, şəhərdə yararlı binaların hamısını qospital eləyiblər.